Məni sonra çağırdılar. Mənə zəng elədi. Müstəntiq Ali Babayev. Həmin günü aşura taşura nə gündür belə qatılsınan gündür nədir? Belə bir gün idi. Oktyabr ayında. 2015-ci ildə. Dedi, siz haradasınız? Dedim, mən filan yerdəyim. Baş prokurordan müstəntiq Ali Babayevdir, təcili buraya. Mən də bildim ki, məndən bu sənəsat istəyəcək. Dedim, götürüm özümdən. Götürdüm, gəldim ora, bir nəfər, bilmirəm, onu, o vaxt onun malini işləyirdi, Eldar Ənnazovun yoxsa yox. Hündür olan o da gəlib nəzarət edirdi belə. Dedi, hə, bu kişinin dediyində, deməli, summa böyükdür, böyükdür. Cəmləşdirib onları həbs eləmək lazımdır. Kimi? Mövlam Şıxəliyevi. Orada da başqa generallar zatlar həbs olunuqda iş gedir, başqa işdir. Bizimkini elədilər, mən vicdansızlar. Mövlam Şıxəliyev, Təhsim Ağayev dedi, Təhsim var, belə dedi. Dedi, Təhsim var, Təhsimi həbs eləmişdilər, başqa iş üstündə. Dedim, Mövlam Şıxəliyev, Təhsim orada, sonra Yasin Məmmədov, Nazir Mustafayev, bir də Anar Hacıyev. Bunlar da həbs eləmək lazımdır. İş gedir belə. Bizi dedi, üzləşdi sonra. Bizlərin hamımızı üzləşdirdilər onlarla, Yasin'lə, Nadir'lə. Aradan bir neçə gün keçdi, bu həbs yoxdur, həbs yoxdur, həbs yoxdur. Getmədi həbs, ama bu niyə belə olur ki? Sonra mən kürçok attım istintakın içinə. Kürçok attım belə, tilo. Oradan şey yazmışam, yol səsi, bir kitab onda da. Oradan məlumat gəlir ki, belə, Yasinin qardaşı Natiq Məmmədov yalvar yapış eləyir. Natiq Məmmədov kim? Natiq Məmmədov Azərbaycan Respublikasının Mərkəzi Seçki Komissiyasının sədr mavini. Onun həmin Mərkəzi Seçki Komissiyasının sədrində Məzahir Pənahovdur. Natiq Məmmədov qardaşının müdafiə etməsi üçün müraciət edir Məzahir Pənahova. Məzahir Pənahovun saqqızını oğurluyor, o da gedir Ramiz Mehdiyevin yanına. Ramiz Mehdiyev də göstəriş verir Zakir Qaralova, Yasin Məmmədov tutulmasın. Bu işi dayandırır. Bak, biz o Yasin Məmmədovun qardaşının qoşduğu, yaratdığı oyunların ucbatından qalmışıq iki qat ziyanda. Yasin Məmmədov hal-hazırda da? Bəli, Yasin Məmmədov və Nadir Mustafayev hər ikisi hazırda dövlət təhlükəsizlik xidmətində tutduğu vəzifələrində xidmət edirlər. Deməli, baş prokurorluq da dövlət çevrilişinin başında gedir.